Qarabağ və Şərqi Zəngəzurda aparılan bərpa və yenidən qurma işləri sürətlə davam edir. Bərpa prosesi həm də bölgənin tarixi görkəminin qorunması və yüksək keyfiyyət standartları ilə müşahidə olunur. O cümlədən Şuşada şəhərdə aparılan yenidən qurma prosesi, hətta yeni tikilən binalar da şəhərin tarixi görkəmi ilə harmoniya təşkil edir. Prezident İlham Əliyev Şuşa şəhərində 23 binadan ibarət ilk yeni yaşayış kompleksində aparılan tikinti işlərinin gedişi ilə tanış oldu. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov dövlətimizin başçısına görülən işlərlə bağlı ətraflı məlumat verdi. 23 binadan ibarət yaşayış kompleksinin ümumi sahəsi 8 hektara yaxındır. Burada 8 binanın tikintisinə ötən il iyulun 1-də, 15 binanın inşasına isə sentyabrın 1-də başlanılıb. Kompleksin yaxın vaxtlarda istifadəyə verilməsi planlaşdırılır. Yaşayış kompleksində ümumilikdə 450 mənzil istifadəyə veriləcək. Burada 28 bir otaqlı, 195 iki otaqlı, 193 otaqlı, 34 otaqlı və 7 beş otaqlı mənzil olacaq. Mənzillərin əksəriyyəti keçmiş məcburi köçkünlərin istifadəsinə veriləcək. Mərtəbəli və 5 mərtəbəli binalardan ibarət kompleksdə sakinlərin rahat yaşayışı üçün hər cür şərait yaradılacaq. Keçmiş məcburi köçkünlərin bu binalara köçürülməsinə 2024-cü ilin 1-ci rübündə başlanılacaq. Ərazidə geniş abadlıq və yaşıllaşdırma işləri görüləcək. Prezident İlham Əliyev Şuşa şəhərinin Qarabağ küçəsində aparılan tikinti işləri ilə tanış oldu. Şəhərin mərkəzi küçəsinin layihəsi ümumilikdə 10 bina olmaqla dövlət özəl sektor tərəfdaşlığı çərçivəsində həyata keçirilir. Tikilməkdə olan binalarda artıq dəmir-beton konstruksiya işləri yekunlaşmaq üzrədir. Binalarda fasad və dam örtüyü işlərinə tezliklə başlanılacaq. Həmçinin layihə çərçivəsində Sadıqcanın evinin bərpa işlərinə də başlanılıb.
xüsusi vurğulamaq lazımdır ki, Azərbaycan Prezidenti bu küçəyə rəmzi olaraq Qarabağ adını verib. Gövhər Ağa Məscidi, Qarabağ Ateli, xüsusi nümayəndəliyin binası Şuşanın mərkəzinə əhatə edən bu küçədə yerləşir. Küçənin yenidən qurulması zamanı Şuşanın tarixi milli memarlıq üslubunun qorunması xüsusilə diqqət mərkəzində saxlanılır. Tikinti işləri yüksək səviyyədə həyata keçirilir. Prezident İlham Əliyev Şuşa şəhərində Aşağı Gövhər Ağa Məscidində aparılan bərpa işləri ilə tanış oldu. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Şuşada Heydər Əliyev Fondu tərəfindən ən geniş bərpa işlərindən biri dağıntıların miqyasına uyğun olaraq Aşağı Gövhər Ağa Məscidində aparılır. Aşağı Gövhər Ağa Məscidi 19-cu əsrdə memar Kərbəlayı Səfixan Qarabağı tərəfindən inşa edilib. Tarixi mədəniyyət abidəsi olan Aşağı Gövhər Ağa Məscidi işğal dövründə ermənilər tərəfindən vandalizmə məruz qalmışdı. Ötən müddətdə yerli və beynəlxalq ekspertlər məscidin mövcud vəziyyətinə dair qiymətləndirmə və layihələndirmə işləri aparıb. Buna uyğun olaraq Paşa Holdingin dəstəyi ilə məsciddə bərpa təmir işləri həyata keçirilir. Qeyd edək ki, Heydər Əliyev Fondu Şuşada bir sıra tarixi mədəniyyət abidələrimizin, o cümlədən məscidlərin bərpa və tikinti işlərini həyata keçirir. Artıq bərpası başa çatmış Yuxarı Gövhər Ağa saatlı məscidləri bu ilin may ayında istifadəyə verilib. Hazırda Heydər Əliyev Fondu tərəfindən Şuşada Mamayı və Çöl Qala məscidlərində bərpa işləri, o cümlədən Yeni Şuşa məscidinin tikintisi davam edir. Prezident İlham Əliyev Şuşa rayonunun Daşaltı kənd məscidində tikinti işlərinin gedişi ilə də tanış oldu. Azad edilmiş ərazilərimizdə işğal dövründə düşmən tərəfindən dağıdılmış dini, mədəni abidələrimiz bərpa olunur və yeniləri tikilir. Bunlardan biri də Daşaltı kənd məscididir. Daşaltı məscidinin təməli 2021-ci il noyabrın 7-sində Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva tərəfindən qoyulub. Hazırda məsciddə, köməkçi binalarda və istinad divarında dəmir beton və daş hörgü işləri davam edir.
tikinti işlərinin 2024-cü ilin ikinci rübündə başa çatdırılması planlaşdırılır. Xocalı rayonunun Dağdağan kəndinə gələn Prezident İlham Əliyev kənd ərazisinə baxış keçirdi. Qarabağ dağ silsiləsinin ətəyində yerləşən Dağdağan kəndi 1992-ci ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmişdi. Sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda keçirdiyi antiterror tədbirləri nəticəsində kənd separatçılardan təmizlənib.